Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Sabiq nazirin həbs edilən qohumu məhkəmədə ifadə verib, güclü təsir edici dərmanlar satdığını etiraf edib. Bakıda qadağan olunmuş dərmanlar satmaqda ittiham edilərək həbs edilən şirkət rəhbərinin məhkəməsi başlayıb. Bakı Ağır Cinayətlər Məhkəməsində güclü təsir edən dərmanları qanunsuz satmaqda və vəzifə səlahiyyətindən sui-istifadə etməkdə təqsirləndirilən Natiq Qasımovun cinayət işi üzrə məhkəmə iclası başlayıb. İş üzrə daha 2 nəfər, Xatirə İmaməliyeva və Aidə Cəfərova da təqsirləndirilən şəxslərdir. Hakim Əlifsət Abbasovun icraatında olan prosesdə dövlət ittihamçısı ittiham aktını elan edib. Təqsirləndirilənlərdən Natiq Qasımov özünü qismən təqsirkar sayıb. Xatirə İmaməliyeva və Aidə Cəfərova isə özlərini təqsirli bilmədiklərini deyiblər. Məhkəmədə Natiq Qasımov sərbəst ifadə verib. Dərman satışı ilə məşğul olduğunu deyən Natiq Qasımov həbs edilməsinin səbəbi kimi göstərilən dərmanların lisenziyasının olub-olmadığından xəbərsiz olduğunu bildirib. O, istintaqa verdiyi ifadəsini təsdiqlədiyini söyləyib. Sabiq baş nazir Artur Rəsizadə müsahibə verib. Müsahibəsində prezident mənə istirahət etməyi məsləhət gördü deyib. Prezident mənə istirahət etməyi məsləhət gördü. Bunu Yeni Müsavata müsahibəsində Artur Rəsizadə bildirib. Yox, heç bir narahatlıq yoxdur. Təbii ki, fiziki cəhətdən də çox böyük yük idi axı. Digər tərəfdən də istər-istəməz yaş özünü göstərir. Təbiətin qanunlarını hələ heç kim ləğv edə bilməyib. Sağ olsun, cənab prezident. Bunu nəzərə alıb, mənim istirahət etməyimi məsləhət gördü. Mən buna çox şadam, sağ olsun. Çünki böyük yük idi. Dediyim kimi, yaş da özünü göstərir, deyə o bildirib. Yanan dispanserin həbs olunan direktorundan xəbər var. 25 nəfərin ölümü ilə nəticələnən yanğının baş verdiyi narkoloji mərkəzin həbs edilən direktoru Telman Məmməd Həsənov yeni vəkillə müqavilə bağlayıb. Onun hüquqlarını vəkil Vasif İsrafilov müdafiə edəcək. Vasif İsrafilov məlumatı təsdiqləyib və bildirib ki, artıq Telman Məmməd Həsənovla görüşüb. Müvəkkilimin saxlanma şəraitindən narazılığı yoxdur. Hazırda bir saylı Bakı İstintaq Təcridxanasında saxlanılır. Ümumi olaraq səhhəti normaldır, amma müəyyən problemlər var. Belə ki, onun boyun fəqərələrindən biri implantdır. Onunla mütəmadi görüşərək müdafiəsinin qurulması ilə bağlı danışıqlar aparıram. Hazırda istintaq davam etdiyi üçün ittihama münasibət bildirmək tezdir, deyə vəkil bildirib. Qida Təhlükəsizliyi Agentliyinə yeni təyinat olub. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyində yeni təyinat olub. Agentliyin Kommunikasiya və İnformasiya Texnologiyaları şöbəsindən bildirilib ki, Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzinin müvafiq əmri ilə Qalib Hümmətoğlu Əbdüləliyev agentliyin Baytarlıq Nəzarəti şöbəsinin müdiri Azərbaycan Respublikasının Baş Dövlət Baytarlıq Müfəttişi təyin edilib. Qalib Əbdüləliyev bundan əvvəl Dünya Bankının dəstəyi ilə Kənd Təsərrüfatı Nazirliyində həyata keçirilən müxtəlif layihələrdə baytarlıq mütəxəssisi və koordinatoru, Azərbaycan Dövlət Baytarlıq Preparatlarına Elmi Nəzarət İnstitutunun direktoru, son olaraqsa Azərbaycan Respublikası Kənd Təsərrüfatı Nazirliyi aparatının heyvandarlığın inkişafı şöbəsinin müdiri vəzifələrində çalışıb. Məktəbdə rüşvət iddiası. Direktorun istifa səbəbi məlum olub. Daha ətraflı növbəti sujetimizdə. Fazil Gülverdiyev direktor təyin olunandan sonra təqribən bir il ərzində ciddi nöqsanlara yol verib. Fakt budur ki, o direktor olduğu müddətdə məktəbin idarəçiliyini düzgün etməyib. Yaranan problem qarşısında təbiətlə bilmədiyi üçün ərizə yazaraq öz istəyi ilə vəzifədən gedib. Təhsil şöbəsinin sabiq rəhbəri Şəhanə Əhmədovanın da ondan rüşvət tələb etməsi ilə bağlı dedikləri yalandır. Bu sözləri Lənkəran şəhər təhsil şöbəsinin müdiri Aslan İbrahimov Tükəvlə kənd orta məktəbin keçmiş direktoru Fazil Gülverdiyevin təhsil şöbəsinin sabiq rəhbəri Şəhanə Əhmədova ilə bağlı irəli sürdüyü ittihamlar haqqında deyib. Aslan İbrahimov bildirib ki, üzə çıxan yeni faktlar Fazil Gülverdiyevin iddiasının əsassız olduğunu göstərir. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.